Herkese selamlar. Kanalıma ve yeni videoma hoş gelmişsiniz. Kanalıma like atıp abone olmayı unutmayın. Dəstəyiniz mənim üçün çox önəmlidir. Bugünkü mövzumuz uşaqlıqda hər birimizin məncə izlədiyi Malik YT-dır. Malik bir il öncə bundan qabaq video atıb axırıncı videosu olub. Unidə oxuyur mən bildiyim qədərilə, hətta tamaşası da olmuşdu. Hər kəsin yəni öz karyerası var, ola bilsin ki universitetə görə video ata bilmir, həm də universitetlərin dərsləri də çətin olur. Həqiqətən mən onu uşaqda çox izləyirdim. Yəni ki, o videoları ilə böyümüşəm demək olar ki. Ən sonuncu sizə şəklini burada qoyacağam. Həqiqətən də siz də şoka düşəcəksiniz. Yəni ki, bir an belə fikirləşdim ki, həqiqətən bu Malikdirmi? Təbii ki, zaman yəni dəyişir, hər kəs böyüyür. Baxın dostlar, yeni fotosudur Malikin, həqiqətən də böyüyür. İnşallah YouTube'a qayıdar, yəni YouTube'a qayıtsa çox yaxşı olar. Çünki Astobedə çox az adam var, yəni YouTuberlər çox azdır və YouTuberlərin həmçinin izləyici kütləsi də azdır. Və mütləq rəy bölməsində yazın ki, başqa hansı kanallara incəliyim, baxın, fikir bildirim. Kanalıma like atıb abunə olmağı unutmayın. Sağ olun.